dəfəki təqdimə. Saatdır, Həsudur. Çox qabat. Valla. Bu Həsənindir. Həsi, Məsələn. Keçmişdi. Onlar mənimdir. Mən də kasılın kablosu gəldi. Belə göstərim ya usta. Olubsan bunu? Sən də. Hə. Butalı deyil. Butalıdır. Hə. Yüzsünək qapısına. Corab deyil. Hə. Mənim qaraqqalım da elədir də. Yüzsünək qapısı. Bu da qəşəngdir ya. Bunlar nə qapısı qəşəng. Buna bax hələ. Burada sənə dair bir şey var. Nə şey bu? Pasport kablosu. Hə. Tarih? Hə. Adımı yazırsan. Orada da mənim adım olmalıdır, hə. Gülnə. Düşün. Baxın. Əşə. Bu sən sürpriz oldu, gəlsən. Elə deyirdim mənə heç nə çıxmır. Belə bir dəftər, çox qəşəng. Vardı mı oğlama? Nə siz açdınız? Baxın qızlar, bu bir oğlumun ayaqqabısıdır. Bu yəni tam ayağına da böyüklük falan yoxdur. Düzü biraz boşluğu var, amma o qədər də böyük görsəmir. Və qızlar buna baxın hələ. Bu da biraz elə bilən böyük görsəndə, amma barmağı buradadır, yəni dəhşət belə böyükdür. İkisindən də xoşum gəldi və hətta bunları uyğun qiymət almışam. Buradan nasaydım bunları 30-35 manat alacaqdım, amma 10 neçə manat almışdım deyəsən. Və qızlar bir dənə buranın halına baxın. Yoldaşım əməli başlı bağlamanı parçaladı. Bütün hamısı hər yerdədir. Bayaq göstərdiyim kimi belə pasport qabıdır. Bunlar əslində yaxşıdır. Belə baxanda yəni lazımsız bir şey deyil. Çünki pasportların üzləri yaşıl olur və üstündə adı olmur. Yəni açanda ən azından içinə baxırsan ki, görüm hələ bu hansının kimindir, amma belə daha rahat olacaq. Yəni adlarımız var və rənglərindən də bilinir ki, hansı necədir. Bir dənə də belə bir dəftərdir. İndi bunun için açın baxaq. Bunun içi isə belə adi bir dəftərdir. Belə maraqlı. Burada bir dənə yazı yazılıb. Bu, bilmirəm, bunu özəlləşdirmək olurmuşmu, yoxsa yox. Amma özəlləşdirmək olsa da orada seçim gəlir ki, özəlləşdir. O yazı orada niyə var, bilmədim amma. Belə, arxası da belə, çox gözəldir. Hər kəsə yeni bir vlogdan salam qızlar. Vlogu burada başladıram. Çünki gedirəm haram. Həkimə gedirəm. Həkimdə biraz işlərim var. Bir dərman atmalıyam. Onun yoxlanışı üçün gedim görüm hələ dərman ata bilərəmmi, necə istifadə eləməliyəm. Ona görə belə dedim axı bunu keçən vlogda yığışdıracaqdım. Havalar təzədən soyudu. Yığışdıra da bilmədim yenə. Belə geyinmişəm, gedirəm. Gedim biraz marşrut gözləyim. Uşaqları gətirdim, qoydum, amma gələr. Dedim, özüm də işlərimi həll edeyim. Gəlin. Gəldim, düşdüm abed vaxtına, saat 2-yə qədər 1 saat vaxtım var. İndi gedim oralar biraz gəzim, sonra gəlim. Əslində az işim var idi, belə gedişmələrə görə uzanır bax. Ben buna bayıldım. Çok güzeldi. Bu yağlı nereye geliyor? Teşekkürler.
Buranın bu gül bazarından sonra ürəyim gedir də həmişə gələndə. Gəlib bura dəyirəm. Burada şütürlər var qızlar. Şirin şüyüdə qədər pomidor. Adallah pomidordur, biber, badımcan, reyhan, tiyələk. Maskalar 14.90'da məşhur. Bildiyiniz növbə var, amma bir ara indirmə düşür. Yerə yanında gəlib alam bir dənə yoxlamaq istəyirəm onu. Sonra bura gəldim, günəş kremi. Biodermanın günəş kremini tapa bilmədim. Sana bunlar var. Qoy baxım görüm tapa bilirəm. Burada belə heyvanlar üçün də bölmə açılıb, nə qədər yer ayırıblar. Növbə-növ yeməklər. Qablaşmalar elə qəşəngdir ki, adam özü yemək istəyir. Şirin görsənlər. Qızlar dəsmallara baxın. Bunlar özbək malları, çəkidə satılan. Yəni həm qiyməti uyğundur, həm də ki keyfiyyəti dəhşət gözəl olur bunların. Yəni mən öz dəsmallarımı, çay dəsmallarımı hamısını buradan almışam. Baxın, bu da belə qalın bir şeydir. Yulanda hətta daha da qalanlayır. Çox münasib qiymətə düşür. Məsələn, bu düşür 60 qəpiyə, 70 qəpiyə, yəni bir dənəsi. Dəsmallara baxın, hələ dəhşət böyükdür də, yəni. Bu da var. Kimə də 66 qəpiyə? Belə limonlular da var. Bəzəyi yaxşıdır, amma özü biraz nazikdir. Bilmirəm, yulandan sonra necə olar. Orada göstərdiyim dəsmallardan bir-iki dənə aldım. Evə gedim, göstərərəm sizə. Gedim həkimə. Yəqin ki, diabetdən çıxmış olarlar. Qızlar, gəldim Sinsəyə. Burada keçən dəfə almaq istədiklərim vardı. Gəlim onları alım, sonra gedim mama gilə. 20 manata belə şortikli dəst. Qızlar, gizlən pas oynayırıq uşaqlarla. Mən yiyumuşam. Dolar gizlənir. 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20. Açtım ha. Sesler gelir çok güzel. Açtım. Sobe, Mehdi sobe. Mehdi kafal gibi de bu sırada bak görüyor. Değme, Mehdi. Oynamaydın sen. Sen de oynamadın. Şöyle harut var. Burada yoktular. Burada da yoktular. Burada olacaklar. Ben katacağım. Ben sobeleyeceğim. Sobe. Yusuf, Hasan, Yunis. Üçünü sobelendi. Başa diyelim. Kalemim Köy yazımda ne? Uğur. Yakup. İndi o şey olmaq üçün boş verək də qatdıq, o laf qəşək qarışdı. Ya. İşte boş sadece. Eşek karıştı. Hem de olsun dedim ya. Öğrensin bir yerine tut. Tamam ses soruyor. Çiftlerinin ağzına çok vursalar mı? Ha doğru. Allah'tan rezil olursun. Birinci yerim benim diye. Sen. Ne diyeyim indi? Elə əlində tut. Atmaya uğraşma ya. Hara birinə vursun. Götür yandı. Götür Şimdi yandı. sensin onda. Sen sen. Her elini. Aynen. Ya şimdi bilmiyorum olsa hansanda. Gel gör. Ne de bir şimdi çakmak lazım. Sen. Bir, Ya ses gelir senden. 2, 3. Mehdi hansını seçsen? Bu 3 oldu, bu 1 oldu. Ha 3-1. 3, 1. Sən seçən istəyirəm, seçən. Bu da 2. 3, 2. Gülüşten nasıl seçsen? Bu 3'tü, bu 2'di.
Bunu seçdim. Kore qardaş olsun. Ay Yunus, aklımda sen kaldı. Üç seçti. Hansı seçsen? Birinə vur əli. Bu. İşte bunu atıram onda. Heyecanlısınız. Ya Allah. Ben de böyle durun. Tıp tıp. Tıp tıp. Adı Çağız açılmır. Kart at. Ya bugün pul kazanmasam yeri yok. Nəmrədir. Bayaqdan. Ben isteyen atsa. Gel atarım. 10 manatdan kart at. Ben isteyen atsa 10 manatdan. Beni de açarım. Atırım atılmır atılmır. Aslan, aslan. Atılmır. Atılmır Ha atılmır. aç da. Nasıl mı ben atsam? Ver ben atsam. Deyəsən uğurdu. Uğur. Hayda. 10 manat güzel. Hak ettin. Uğur. Adımdan böyle. Uğurlu olsun inşallah. Gəlişi uğurlu olsun. Nə bilim. Gözden ben Yakup seçtim. Sen Hasan da şimdi. Bu. Sağdaki Yakup Sol. seçtim. Gəldik evə. Gəlin sizə aldıqlarımı göstərim. Burada həm saydan aldıqlarım var, həm də ki özbək mallarının aldıqlarım var. Baxın belə. Burada 5 manata 5 ədəd corab almışam saydan. Materialı falan yaxşıdır. Rənglər də belədir. Baxın belə. Yəni yumşaq corablardır, qəşəngdir. Sonra gəlin saydan olanları göstərim. Saydan demək olar ki, corab almışam. Bu da mənim corablarımdır. Bunu isə almışam 8 manata. Burada isə içində 7 dənə corabdır. Bu da belə ağ, uzun corabdır. Hətta bunun birini bayaqları namaz qılırdım, geyindim. Sonra bu isə özbək mallarının aldığımdır. Belə bir çay dəsmalıdır. Saçaqlı. Bunlar belə normalda da qalındır. Yulandan sonra daha da qalınlayır. Həm də ki su çəkməyə dəhşət gözəldir. Qəşəng su çəkir. Sonra 2 ədəd belə əl üz dəsmal almışam, mini. Bunlar da yenə bizə lazım olduğu üçün almışam. Belə bir rəngidir. Burada belə krem düşür, amma pudra rəngi var. Çox şirin rəngi var. Bir dənə də belə çəhrayı almışam. Bunu isə özüm üçün almışam bu çəhrayını. Bunu isə yoldaşım üçün almışam. Belə balaca əl dəsmalıdır. Belə keyfiyyətləri falan çox yaxşıdır. Bugünkü alış-verişimizdə bu qədər. Bunları isə qızlar qoyuruq mənim xəzinəmə. Xəzinə dediyim burada. O hissə, baxın, o hissə hamısı mənimdir. İndi bunlar da qoyuruq bura. Corablar və belə dəsmallar. Bunlar da əlavə oldu bura. İnşallah ki, bunlar hamısını bir gün bir yerdə yığarıq. Sizə göstərməmişəm. Baxın, burada belə bir kabro var. Bunu təzə almışam. Baxın, belə bir kabrodur. Yəni, üst materialı, belə kadifəmsi materialı var. Belə sürüşkən fason materialı. Çox belə həssas, yumuşaq bir şeydir. İçi isə, baxın, belədir. Bunları çox tərifləyirlər. Ona görə bunu aldım. İndi görə hələ ləkələnməyə qarşı bunlar necə olacaq. Deməli, kabro olaraq bir budur. Bir də ki, bu ağ-qara ürəklidir. Baxın, belə daha aydın olsun. Bunu isə qızlar, siz nəyə görə vurmuşam? Baxın, mənim bu paltarım rəngdədir deyə. Ona görə bu rəngdə vurmuşam. İndi bunun qəhvə rəngidən vurmuşam. Çünki sabahlara inşallah bu arada yeni geyimlərim gəlir. Təzə tikdirdiklərim geyimlər var. 3 dəst olmalıdır. 3 dəstdir. Onlar gəlsin. Orada qəhvəyi ximarlarım da var. Ona görə bunun qəhvəyisini də aldım ki, onlarla bir yerdə taxmağa. Belə. Əslində qara da asədim yaxşı olardı. Çünki qara geyimim də var. Amma fikirləşirəm ki, qara geyimlə bunu taxmaq olar. Ağ və yaxud da qara geyimlə. Artıq yeni bir gündür. Şəfitlərimə fikir verməyin. Getmişdim bunları götürməyə. Baxın, yenə jündən almışam. 3 dəst olmalıdır. 3 dəst geyimdir. Düzdür, bunların rəngləri biraz tüddür. Yəni, qardırobda asılım donlarım kimi zıvıl-zıvıl deyil. Amma inşallah ki, bir aydan sonra daha rəngli bir şeylər alaram. Sadəcə olaraq mənə belə rənglər lazım idi. Gedəcək bunu görək necədirlərə də. Qızlar, birinci geyimim budur. Belə yaşıl rəngdə don. Yaşıl mı yoxsa xaki deyək də buna. Belə qəhvəyi də ximarıdır. Arxası isə belə. Bu isə ikinci kombinim belə deyim, yəni. Həm bundan, əslində bundan qəhvəyi rəng də almışam ximarını. Sadəcə olaraq belə yaşılla da gedir. Belə qollar da belə büzməlidir. Eləmin üstünü örtür. Belə. İkinci ximarımın da rəngi bu rəngdir.
Baxın, belə qəhvəyi, tünd qəhvəyidir. Və bu da belə görsənir. Uzundur. 2 qatlı arxasıdır. Qızlar, artıq növbəti gündür. İstəyirəm ki, buraları belə təmizləyim, yuyum. Baxın, belə. Buralar bütün hamısı pis günədir. Nəyə görə yumurdum? Bu şlanqı gözləyirdim ki, bu gəlsin, rahat şəkildə yuyaq. Bir də bu arada orada belə ayaqqabı şkafı yığdıq. İndi onların qapaqları baxın oradadır. Onları isə yoldaşım bu axşam düzəldəcək, taxacaq. Tam qapaqlı, bağlı bir şəkildə olacaq. Yəni burada belə ayaqqabılar falan hamısı yığışıldı. Bir də orada banka falan, oralar falan bütün ləkəlidir, yağdı. İndi oraları da yığışdıracaq hamısını. Yəni baxın, hamısı belə bütün toz ləkə kirdi. Və burada bizim bir dənə kombi otağımız var. Burada yəni bütün belə darmadağınıq idi. Hər tərəf təsəvvür edin ki, bunlar hamısı yerdə idi. Bunlara dönənləri yoldaşım hamısını hazırladı. Belə polkalar düzəltdi. Əşyaları falan yığdıq içinə. İndi daha səliqəli, daha təmiz görsənir. Belə. Əslində bankaları bura yığmayacağıq. Bankalar üçün baxın bu divarda belə bir yer hazırlayacağıq. Yəni hələ ki belə bankalar hamısı belə yerə də səliqəsiz şəkildə. İndi isə başlayırıq həm buranın, həm də ki bu çöl hissəni yumağa. Qızlar, buraya da bağlı isə istəyirəm bura dipçək güllər qoyum. Qəşəng yaşıllıqlı ev gülləri olsun, həyət gülü yox. İndi görün bugün axşam yoldaşım gələndə deyim alsın 1-2 dənə. Düzüm, hətta gələcəyinə bura belə bir masa qoymaq fikrim var. Ya bura, əslində orada qoymaq olar. Həm şlanqda örtülər, yumru belə ağ rəngdə masa, ağ rəngdə 2 dənə stol, 2 nəfərlik belə. Buralarda bütün yaşıllıq olsa, qəşəng oturub burada çay falan içməyə qəşəng olar. Qızlar, buranı bitirdim. Yuma hissəsini çəkmədim. Çünki həm təkərlə çək, həm təkərlə yu, biraz çətin olur. Tripodum da hələ ki düzəlməyib, ona görə belə. İndi buranı bitirdim, belə tərtəmiz oldu. Qaldı buralar. Buraları da belə suladım ki, biraz islansın. Çünki getməyən ləkələr var. Onları da indi şotqalayaq, sürtək. Sonra isə suyunu qəşəng sıyıraq, olsun burada tərtəmiz. Oranı yumaq üçün gedib fabrikdən yağ almalıyım. Yağ təmizləyici daha doğrusu ki, oranların yağını falan hamısını sürtə bilim. Və qızlar, buraları tamam oldu. Yerlər tərtəmiz oldu. Buranı təkrar göstərim. Və də ki, bura. Baxın belə. Kəş ki, axşam yığışılmamış halına çəksəydim, əvvəl sonrasına baxardıq. Amma ki, deyəsən telefonumun yaddaşı dolmuşdu. Nəsə oldu yəni, çəkmədim. Belə. Buralarda belə tərtəmiz gül kimi. Gəlmişəm, dedim dondurma alın, bir südəsini edək. Bunu aldım. Mamanın gözündən yıraq, yaxşı ki, vloglarıma baxmır. Bilsə dondurma yemişəm. Mənə deyinəcək ki, sən bu soyuqda niyə dondurma yeyibsən? Amma da neyin yiyim? Havaların qızmağını gözlədim, səbrim çatmadı day. Bu it də bayaqdan düşüb mənim dalıma. Tanımır deyilsən məni. YouTube'a qoyacağım, biabır eləyəcəm, sonra dost tanış içindən çıxa bilməyəcək. Qızlar, evə gəldim, qaradollara su verdim. Baxın hələ, görürsünüz, orada 2 dənə. Baxın, o 2 dənə orada çıxıb. Sonra bir dənə burada çıxıb. Bir dənə burada. 1-2 dənə də burada çıxıb. Yəni, hamısı çıxmayıb. Hələ ki, bilmirəm, çıxacaqlar mı, yoxsa yox. Yəni, o tərəfdə demək olar ki, heç nə çıxmayıb. Bir dənə gördüm orada da. Baxmaq istəyir, daha doğrusu. Görək indi necə olacaq, hələ çıxacaqlar mı, yoxsa yox. Halına baxıram, yəni üstü açıq olduğu üçün yəni bu gündə də belə toz falandı. Həm də burada çox iş görmürəm. Mən adətən içəridə işlərimi görürəm. Burada sadəcə olaraq bir dənə qazlı yemək bişirirəm. İndi buraları bankanı atmalıyam. Onu boşaltmalıyam. Buraları təmizləməliyəm və bir dənə ağlamalı vəziyyət göstərim sizə. Bura baxın qazın halına. Yəni bunu neçə vaxtda yumuram. O da niyə görə? Yağ təmizləyicim qurtarmışdı. Ərinin də gedib almağa. Bu günlər dayı dedim buranı yumuşam, ona görə əslində bayaq getdim, yağ təmizləyici fabrik bağlıydı, dedi bir saata gələcək, indi birazdan gedəcəm bura, nəyəsə çox uzun uzadı. Telefonumun yaddaşı o qədər tez dolur ki, girinc qalmışam bu mövzuda, gərək qurtalayım, görüm niyə belədir. Nəysə, indi bunları yağ təmizləyici alıb siləcəyik, amma yağ təmizləyiciləri təmizləyim, gəlirəm. Və buraları sildim, təmizlədim, indi qaldı bu qaz hissə. Qaz hissə də getdim, fabrikə təzə yenə bağlıydı, demişdi alıb ki, bir saata gələcəm. İndi belə qabyanın kapsullarla götürürüm, bunlar da yağ aparır. İndi bunu burada həll edib buraları sürtəcəm bütün hər tərəfi. Bir də bu arada təmizlik salfetkam bitmişdi. Bunu da aldım ki, alt şkafları falan hamısını silim, tozdu. Doğrudan zibillər falan hamısını yığışdırım, gəlirəm. Və qızlar, buralar da belə tamam oldu, tərtəmiz yəni. Baxın, belə. Bütün tərtəmiz oldu. Hətta o şkafları falan da sildim içlərini, tofqanın üstünü falan, hər tərəfini.
Belə yerlər də onsa göstərmişdim. İndi yoldaşıma demişəm ki, getsin Xırdalından görək gül alsa. Yenə çırtılır. Xırdalından gül alsa, indi ora bir-iki dənə ya bir dənə belə gül qoyum, qəşəng yaşıllıq olsun burada. Belə. İndi buralara o qədər sürtdüm, təmizlədim. Yağ təmizləyənim olmadığı üçün çox çətinliklə getdi. İndi birazdan orada balıq qızardacağam. Həmişə beləyəm. Hər hansı tər təmiz yığışdırıram. Sonra üstündən heç bir saat keçmir, təzə yenə koruyuram. Nəysə, amma yeməyi pişirəndən sonra yəqin ki, oraları silərəm. Elə qoymuyorum. Çünki qoyuram, yağlı qalır. Üstünə toz da vurur, yapışır. Daha çətin olur sonra getmək. Qızlar, vlogu isə artıq burada sonlandırıram. Burada bu arada qonağımız gələcəkdə, ona görə belə çay süfrəsi hazırlamışam. Kanala abunə olmağı, videonu bəyənməyi və yorumlarda fikirlərinizi yazmağı unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.